Ərazinin zibillənməyinə səbəb odur ki, zibil qabları qoymurlar. Kanala hamı zibil atır, yığılır, gəlir bax belə yerlərdə, su turbalarında yığılır, iyi verir, milçək basır. Hazırda Samır Abşeron su kanalının Novxanı Görədil yolundan keçdiyi ərazidəyik. Buradakı mənzərə isə həqiqətən də dəhşətlidir. Göründüyü kimi, məişət tullantılarının və digər zibillərin əraziyə tökülməsi ətrafda belə bir azınacaqlı vəziyyətin yaranmasına səbəb olub. Cəmaat zibil qabı olmadığını, məcburiyyət qarşısında zibil atır kanala, yəni zibil qabı olmadığı üçün. Görürsən, arada burada yığırlar, qazırlar, yandırırlar. Bax, o kişi qapısında yandırır, o kişi qapısında yandırır. Mən həmçini özüm. Bir-iki dənə zibil qabı qoydular bura. Təzdən gəlib qoşun maşının dalına apardılar. Burada zibil qabları yoxdur. Cəmaat həyətə basdırmaqdan yorulubdu zibilini. Küçələrdə yandırırıq. Ona görə cəmaat kanal atır. İmkanımız yoxdur zibil atmaya, yerimiz yoxdur. Həmin kanal vaxt aşırı tez-tez təmizlənir, amma o yaşayış ərazisi olduğu üçün istər-istəməz insanlar həmin kanalı yenə də zibilləyirlər və qeyd eləmək istəyirəm ki, həmin zibil o ətrafı çirkləndirməkdən də əlavə olaraq o kanal vasitəsilə axıb bizim su təsərrüfatı obyektlərimizə təsir göstərir, yəni zərər verir. Buradan aidiyyatı qurumlara da səslənirik ki, yəni istər yerli icra hakimiyyət orqanları, istəyir yerli bələdiyyələr, yəni orada müəyyən mənada bu işlərin nəzarətində həyata keçirməlidirlər. Sözü gedən məsələ ilə bağlı digər aidiyyatı qurumun mövqeyi isə belə oldu. Əraziyə rayon bələdiyyəsi tərəfindən texnika cəlb olunmuş və hal-hazırda təmizlik işləri davam etdirilir. Məişət tullantıları konteyneri isə təmir məqsədilə ərazidən götürülmüş, qısa zamanda konteyner əraziyə geri qaytarılacaqdır. Əgər zibil yeşikləri təmirdədirsə, onun yerinə müvəqqəti zibil qutuları niyə qoyulmur? Cəmi bir kisot həyəti olan sakinlər tullantılarını həyətdə nə qədər basdıracaq və ya yandırıb ətraf mühiti çirkləndirəcəklər? Axı bu həm də antisanitar vəziyyət və xəstəlik mənbəyidir. Məyər aidiyyatı qurumlar təmir işləri apararkən bunu nəzərə almırlar? Xatırladaq ki, bu ilin əvvəlində də sözü gedən ərazidə oxşar problemi çəkib göstərmişdik. Elə həmin vaxtda da ərazidə analoji vəziyyət hökm sürürdü. Lakin üzərindən 7 ay keçməsinə baxmayaraq, problem hələ də öz həllini tapmayıb. Bu isə o deməkdir ki, zibil qutularının təmiri ilə bağlı səsləndirilən fikirlər sadəcə bəhanədən ibarətdir.